Vaxtınız xeyir olsun dostlar, Magda yenə sizin vaxtınızdır. Heç bir çətinliyin uğur qazanmaq üçün əngəl olmadığı haqqında dəfələrlə danışmışıq. Amma bugünkü qonağımızla, uğurları ilə, nailiyyətləri ilə bir daha bu fikri sübut edəcəyik. Onu tanıyacaqsınız, amma ilk sujetimizdən sonra. İşə çatın, bir dənə rahatlaşın, sənə zəng vuracam, yaxşı? Onun xoş enerjisi, dörd əllə həyata sarılması və yaşam sevgisi hər kəsi heyran qoyur. Fiziki əngəlli bu gənc, əngəl sözünü tamamilə həyatından silib. Əslində məqsədlərinə nail olmaq bütün Magin arzusudur. Amma bu yolda maneələri dəf etmək, çətinliklərə qalib gəlmək, onları yox saymaq gərəkdir. Bu, böyük əzm və güc tələbidir. Bizim müsahibimiz həmin o yenilməz əzmi və gücü özündə formalaşdırmağı bacarıb. 2006-cı ildə elə durduğum yerdə səhər, durdum yeməyimi yedim hər şey, birdən gözüm qaraldı, başıma ağrı gəldi. Ondan sonra yadımda döldüşdüm yerə. Həkimlər bir neçə vaxtdan sonra, bir üç gündən sonra nəhayət bildirlər ki, beynimə qan sızıb. 13 sutka komada olandan sonra ayıldım möcüzə şəklində 14 sutkadan sonra. Əllərim qatlaq idi, heç nə, çox özümdə döyüldü, belə deyil. Ondan sonra yavaş-yavaş idman eləyə-eləyə, masaj eləyə-eləyə əllərimi açdım, idman eləyə-eləyə boynumu saxladım. İndi bir dənə ayaqlar qalıb da. Mən ümid eləyirəm ki, müalicə alıb duracam ayağa, gəzəcəm, daha da artıq işlər görəcəm. Qəhrəmanımızın motivasiya gücü onu xalçaların sehirli dünyasına qədər gətirib. Azərbaycan Xalça Muzeyində artıq 5 ildən çoxdur işləyirəm. Facebookda elan kimi yazdım, iş tapdım. Azərbaycan Xalça Muzeyində iş tapdım. Müsahibimiz həyatını doya-doya, dolu-dolu yaşayır. Bir sözlə, onun üçün hər gün yeni başlanğıc, hər saat yeni fürsətdir. Deməli, çox tədbirə qatılırıq, qatılıram da mən, yəni dostlar dəvət edir, qatılıram, gedirəm gənclərə aid. Bu illərin marafon da olmuşdu, 21 kilometr marafon, küləyə qalib gəl. Orada da qatıldım, dostum arzu ilə qatıldım orada. Yəni, 21 kilometri qət elədik, ikimiz də qaçdıq, yəni o sürürdü məni, o qaçırdı. Yəni, düzdür, isti idi, çətin idi, yenə də dözdük, axıra qədər, sona qədər getdik. Təhsil, kariyera, bunlar öz yerində, lakin motivasiyanın ən güclü mənbəyi sevgidir. Sevdiyin insanla həyatını paylaşmaq, çətinlikləri birgə dəf etmək ən gözəl motivasiyadır. Biz artıq 10 ildən çoxdur tanışıq. Bu axırıncı 3 il olar ki, gördüm, elə birdən-birə eşq yarandı. Belə etiraf elədim, düzdür, inanmadı birinci, sonra bir olduq, yavaş-yavaş, sonradan artıq mənə fikrim lab ciddiləşdi, elə bulvara gəlmişdik, bulvarda etiraf elədim ki, ailə qurmaq istəyirəm. Həmin dəqiqə cavabı verə bilməzdim, yəni fikirləşmək lazım idi, biraz vaxt istədim. Bir-birimizi başa düşürük, bir-birimizə qarşı hörmətimiz var, istəyimiz var, bir-birimizi sevirik. Yəni, onların hamısını nəzərə aldım və mən də ailəmə bildirdim bu münasibəti. Mənim ailəm də məni dəstəklədi, yəni fikrimə, seçimimə hörmətlə yanaşdılar və bu ilin iyulun 24-də ailə həyatı qurduq. Onlar gəzməklərində olsun, müsahibəmiz isə burada yekunlaşır. Həyatınız sevgi dolu, xatirələriniz xoş olsun gənclər.